Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizlən xahiş edirik. Azərbaycan da aprelin 3-ünə gözlənilən hava şəraiti açıqlandı. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, Bakı və ətraf şəhər məntəqəsində hava şəraiti dəyişən buludlu olacaq, əsasən yağmursuz keçəcək. Səhr bəzi yerlərdə zəif duman olacaq, mülayim cənub-qərb küləyi esəcək. Havanın temperaturu gecə 11-14 dərəcəC istidir. Gündüz 18-22 dərəcə istiləcək. Bakıda gecə 12-14 dərəcə isti, gündüz 20-22 dərəcə isti olacaq. Atmosfer təzyiqi normaldan aşağı 755 mm cəvəsini təşkil edəcək. Nisbi tutbət 55-60% olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz olacaq, gecə və səhər bəzi yerlərdə dumanlanacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara-bir güclənəcək. Havanın temperaturu gecə 9-14 dərəcəsidir, gündüz 26-31 dərəcəsidir, dağlarda gecə 3-8 dərəcəsidir, gündüz 14-19 dərəcə istiləcək. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizlən xahiş edirik.